Üçüncü bab, monastırdaki rahibe. Kuyaş nuri əxlət xanlarğımı çüşüb turudu. Lekin o bunanlıq bilən bulğunub ketmeydu. Di Ogin miladiya ilgiri 325-ci ildin 200-ci yılgıcı yaşıgın qadimqi yunallıq məşhur pəylasub İskender Zulqarayn'nın zımandışı. Miladiya 1354-ci ili yaz pəsli. Ədisi ular almalıqdiki addi bir sarayda bandat namızını okub bolub, əmdala naşdığı olduruvedi, şəhərdiki nasarallar ibadətxanısının qonquraqları bir dilla tən caranlap çilindi. Hoca sadə ərşidin vəli yolla heyran bulğınıdın canbaz bilən nizam edinni çıxıb qarab yıqışqı buyurdu. Ular çıkıp şikti turgan saray kıravuldun, kongurak nemişka mundak küşlük çelinidu dap sordu. O, bugün katallarının ibadet kılıdığan yekşembi günü. Şuna kişilerini ilip ibadet kılışkı çakırıp kongurak çelindu. Mubada naşt kılıp bolgan bolsanlar, silarımı biz bilen çirkavga ibadet gibi erinler. Çünkü ibadet kılgıcılar üçün çirkavının işki hemişe uçuk dap cevap verdi. Canbazlar elikki karavulga rahmet eytip, saray işçige kaydıp kirdi ve karavulunun etkanlarını hocizade erşidinge külüp durup doğrap berdi. Ular muşundak paran bilen naşt kılgaş orada aldığı berişini meslehetleşti. Almalıkının etigellik havası intayin sap idi. Udurdaki tağının arkasından kötürülgen bulutlar süzülüp, kök yüzü de asta asta gayip bulmakta idi. Emdi kuyaşının özümü allıkandak bir tarafta bir dem nahiti yırak, bir dem nahiti yakın, kızguç misli yendek bulup körünetti. O özünün sihirlik ve acayip kızgız şuolisi bilen yerim ufukunu kızartıp, ettigellik şapak bulutlardan arkasına hedef yoşurnatdi. Hocizade Erşidin Veliyullah Canbaz, İskender Nizamidin, Hasan Hüseyin Katarlı kemrahları bilen dille, Erdevildin tihi tünögün keştila almalıkka yetip kelgen idi. Ular ahiri naştlarını kılıp buluşup, saraydın koçuğu çıkıştı ve birden minip tatlıq turumlar, miskerler katardın ötüp, su dervasının aldığı kilişti. Onundan keyin, sopuncular kötüsünü kesip ötüp, şehrinin künçkış tarifirgi San Francisco çırkağının aldığı yetip kilişti. Bu, Karqitanlar zamanıstın kalan kadimki katolik çırkağı bulup, Almalıqtiki Nisruyan dini ğa itqat kılışıdığan katal baylarının təmirati bilen bütünlük kök hiştin silinğen katlı bir imarat idi. Almalıqda pişik hiş kurulmalıq imaratlar köp bolsumu, ama aldı tərbi bunundak çıraylıq bizelgen bundak imaratla anç köp emes idi. San Francisco çirkağının köçüğü karap durgan temida katar üç çoğun işik bulup, qiyin yağıcıda uyup gül çıkırılgan bu işikler hem eğir hem qiyin kılıp puxta yasalgan idi. Çirkağının ibadet zalının otursudaki gayet zor gümbəzsiman tümlükni iki tip pencere kötürüp qoğdap duraddi. Bu hal kişige huddi popnun iki tarafıda turgan diakonlarını əsildetdi. Çirkağının kemirlik öküzüsünü iki tarafın qatar ketken inçki törükler kötürüp turaddi. İki tarafdaki kilin tamlarga çıkırılgan mihraplarga Hristiyan evliyalarının heykelleri tihlap koyulgan idi. Tamlarga ikonarının resimleri sızılgan idi. Çirkağının torusuğa üç qatar gül nakış çıkırılgan bulup, otturdaki tek sızıqının üstüge bulaq çıxdaki insan oğlu Mesif Eysanı kucaklap durgan Büyü Meryem'nin renglik resimi sızılgan idi. Bu çirkağa teximi heyvetlik tüs berip turaddi. Torusunun iki tarafıge 5'ten cemi 10 tane nakışlık derizi çıkırılgan idi. Çirkağ teminin bir çetide 4 casa İgiz San Francisco Qonguraq Munari qat götürgen idi.
Munarının uşluq ögüsü köp bilen boy talaşkandak egiz hem tek idi. Hocizade Erşidin Veliyullah Katallarının ibadet gahini körüp bekiş üçün hemrahlarını başlap San Francisco Çirkao'nun yan işigidin Çirkao Seynansı'nı kırdı. Seyna kən həm azadı bulup oylığa mermer taş yiğitilgan idi. Etraptaki tamlarda qatar əgmi küngürülər bar idi. Ular Çirkao'nun Seynağı kartılgan dərisinin işçigi qardı. Çirkao'nun işçi ibadet kılış üçün kəlgən ər ayal muhlislar bilən lıq tolgan idi. Mündərdə almalıqlar Rişad dəb ataydıgan Burgin diyalik episkop Richard ər ayal muhlislarga təbliq edivadaddi. Aldıdiki mündərinin üstüdə müqavızıqa altından həl berilgən bir kitab içiqliq turaddi. O, Hristiyan dinidikilərinin müqaddəs kalami İncil idi. Episkop Richard mündər astıdiki kişilər topuqı qarab bütün zihni bilən təbliq qılmaqdı idi. Ər ayal müxlislər onun sözünü ixlas bilən anlamaqda idi. O, aldıdiki İncilini varaqlab içib, sol qılı bilən onun səhifələrini, on qılı bilən kirsini tutub sözləvatdı. İnsan oğlu Məsif Əysa eydidilər ki, dedi o sözüdə müqəddəs İncilinin səhifələrini nəqil kəltürüb turub. Sələr əcəb Mini, Rəbbim, Rəbbim deyislər yu, buyruqlarımğa əməl qılmayislər. Əmsə, minin aldımğı kilib, sözlərimni anlap əməl qılğallar kimgə oxşaydı? Onlar xuddi ulini çonqur qızıb, Quran taşının üstügə imarət salğan kişigə oxşaydı. Kəlgün kəlgəndə onun küşlük ucumi ondaq imarətlərini qımırlı dalmaydı. Çünki o, Puxtı silinğan, lekin sözlerimni anlap quyup, əməl qılmaydıqallar uy qurmay, quruq yerinin üstügə imarət salgan kişiyə oxşaydı. Bundaq imarət kəl günnün ucumu uçurgan haman öyrülüb bütünləy qumran buludu. Ey əhli qatallar, bilinlar ki, Rim papası bizgi məktub yizibdu. O xitidə Muhammed'nin muhlislerini, almalıqı kırgız məslini, Nistoriyan dinimizni, cənubdiki Ərdəvil, Udun və Kaşğariyə gecə kinayetişimiz lazımlığını cikiləbdi. Muhammed'nin ümmətleri bolğan ul musulmanlar əsildə yalan töş, qarı budullar idi. Biz qatallarının əslimizdən tartıbla axsunak xalqımız. Hele hem aramızdaki mertiveliklerinin etrafıya uyuşup, mertiveliklerinin sözünü anlasak, ihtilap, inkirazlıkını tügetsek, ul Müslümanlarının bu elde yanıla erzimez har zar orunga mehküm kılıp kuyalayımız. Bu çağda episkop Richard'ın tabliğini anlap, turgan bir muhlis mundaq dep qudurdi. Biz öz elimizde tırp tiniş turup demiz. Yani mi kerek gene onunla? Müslüman kirindaşlarımız bizge hiç azar bergini yoku? Biz nasaralar ahlide azaldın bulup bakmağın tan baraverlik ve aşı Müslümanlar ahlide Allah kaçan turmuş adeti aylamıqam o? Biz nimi deb yani onlara karşı turgudek miz? Onlar bizge çıkılmıqan dikin onlar bilen nimi karımız? Karımız bulmağını yakşı. Biz mi özümüzden çirkallarda ibadetimizini kılıyvereyli? Onlar mı özlerinin işi bile meşgul buluyversin? Helikı muhlisinin narası bulup etkan bu sözünü onun etrafındaki bir neçe ademle anladı. Bu ademlerinin arası da Çağatay Hani Tughlugh tömürmü var idi. O bugün kündeki adeti boyunca etdiyen türüp ketken idi. Maşt kılıp bulgandan kiyin, Addi kiyindi de mühürdari yallıq tayşi bilen billə iki nökərini keynigi silib ordudun çıxdı. Bugün yekşembə Nistoriyan dinidikilərinin ibadət qılıdğan günü bolğaşqa eliqi nasara qızni qayt uçurtuş üçün umu aşu San Francisco çirkavıqı kəlgən idi. O, xalayıqnın közüdün pinhan bulup, mündərdə təbliq eytivatqan episkopnun sözünü bir bulunda anlap cim turgan idi.
Tughlugh tömür əslində Richard'nın təbliğ sözleri Nestorian dinine etiqat kılıdığan bu qatallarının qızğınlığını texim qozğuşu mümkün dəb oylağan idi. Lekin təbliğini anlap muhlislar arasındaki bir qısımlarının narazı bulup qodur şuatqallığını və bir qısımlarının çirkaudun inip çıxıp ketvatqallığını gördü. O bunundan bu yerde Nestorian dininin keniş ihtimallığının ancı zor emesliğini his kıldı. Bu Tughlugh tömürünün Nasara kızını ikinci qetim uçurtuşu idi. Bugün etdiyen ular ordudan çıkıpla seherdek açık suçik, kansık çakır satılgan kapitler arasından ötüp kitivatkanda kapitte suçik çakırlarını içişip, keyip buluşup, deldanşıp çıkıp udul çırkağı ibadet kılış üçün kitivatkan nasararlarını gördü. Suçik çakır yani haraknın nami. Kapit harak satılgan kavakhana. Tughlugh tömürler arası da Ademler topini arılap minip San Simon monastırının aldığı kelgende tuyuqsız işik içilip içidin uçsığa havaran nipiz yanaldırıq kiyip alğan yaş bir rahibe çıkıp geldi. Yanaldırıq yani üstüde başniki bar bolğan yamğurluq topçandın saklaydıgan pilaşını körüstüdü. O, ibadetke mangan kişiler topuğu koşulup, odul San Francisco çirkağı karap mandı. Tughlugh tömürmü, elgi kızının arkısıdın çirkağı karap mandı. Bir kemlerde çirkağının içki kırıp ademler arısının elgi nasara kızını közleri bilen izleşke başladı. Uzak ötmey onu tepi aldı. Nasara kız aldıdaki münberde təbliğ etuatkan Episkop Richard'ın sözünü ıxlas bilen anlap olduratdı. Tughlugh tümür Richard'ın təbliğini anla ahir zerikti de yallıq tayşıga orduğa qaytış haqqı da işaret kıldı. Andın ademler arasından qıstılıp ötüp çirkağının teşiği çıxdı. Hocizade Erşidin Veliyullah San Francisco çirkağının seynasıdın sırtkı çıkıp çirkağı aldığı topluşu olgan helika ademlerinin arısındaki bir sınıfın orada aldığı kandak bardağılığını sordu. Helika adem onlara baştan ayak bir karvet kendin ki ene avu halt koçunun ağızdan ösenler yalğız ayak bir yolu düç kilisler. Şu yol bilen aldınlarga karap mini versenler, orada aldığı çıksılar. Hoş, özün laneyi nereden soraymız? Dep hocizade erşidinden kaydırıp sual sordu. Bizler erdevildin kelgen, dedi hocizade erşidin onun sualıgı cevabın. Tir puruşlu kılımız, rahmet sizge, hoş. O sözünü tüktüp bulupla, hemrahlarını başlap, haltı koç terapki karap mandı. Yalğız ayak yolunun çatlarında, bağlarının tüvi, tamlarının daldısı da, kınar vazlar töt uşuq ordukam oyunlarını oynap, bir-birini utuşup olduruşkan idi. Ular ahiri orda aldığa yetip kilişdi. Bu yerde bazar kızıp ketken idi. Bazarda nan, göş, üzüm, yanak, samsa, korgan pırçak setilatdi. Kişiler yeşke buluduğun nerslerinin hemisini setivilip yeşmekte idi. Kahileri bazardın setivalgan yemekliklerini kötürüşüp, zonzuyuşup oturup, kahileri bolsa tamğı yılınıp yeşmekte idi. Orada aldıdaki meydanının nerikı beşi de avat bir çayxanı bar idi. Kişiler bu çayxanı da top buluşup dem alğaş, terlap pişip çay içmekte idi. Hocizade Erşidin Veliyullah hemrahları bilen bille bazardın bir az yeydiğen ners kireklerini setip alğandın keyin çayxanının aldı terpidge bir büyülük kilip oldurıştı. Ular çay işgeç çayxanının aldıdaki meydanda arğamçıdın atlap ötüşki bəsli şivatkan oyununu körüp oldurıştı. İki bala bir arğamçını meydisige kötürüp çın tartıp turuştı. Bəsli şivatkallar növet bilen elgi arğamçıdın sekrep ötüşkü başıldı. Onlarının köpçülüğü arğamçıdın sekrep ötüp kitaligen bolsu mu? Ama onlarının arısıdaki ikisinin puti arğamçıya ilişip gelip yıkılıp düştü. Adırap tikiler kakaklap külüşüp getdi.
Arğamçıdan səkrəşdi bəsləşidiqallar uyini tüyəndin kin, çilişiş başlandı. Aval, meydanga yaş palvallar çüşdi. Meydan çilişçi palvallardın patlat boşab turdi. Ahri, iki nəpər təmbəl çilişçi palvan meydanı çüşdi. Ular bir-biri bilən bəl qayrışıb uzaqçı küş sınaşqan bolsumu, əmma heç qaysi rəqibini yan başqı elib yərgə uralmadı. Ular muşundaq uzaqçı bəl qayrışıb, küç sınışıb, ahri, hər işkisini çarçab, halıdın kitib oldurub qilişdi. Bu çağda palvallarının çilişini tamaş qılıb turğanlarının arısıdın dividək bəstlik tətir ustıxan bir mungul otdırığı səkrəb düşkən pedi, ədraptiki turğanlardın palvan tələb qıldı. Bayatın küç sınışış üçün meydanğı çüşki təmşil vatqan palvallar eliqi mungulunun dividək bəstliği qarab meydanğı çüştün yaldiyib qilişdi. Şunundan kin heç kim meydanğı çüşke petin almadı. Helikı mongol teximi köranlap, palvan tələb qılıp, ökirəb səkrəb, yerini xuddi qavandak tılgab, top tuz tışqa başıldı. Bugünlikdə çay işgəş palvanlarının çilişini körüb oldurgan Qucuzadı Ərşidin Vəliyulla, mongolunun xuddi çap-çüp turgan köran boqıdak, öktəmli qılvatqallığını körüb, onun bilən bir Bəl tutuşub körüşməkçi buldu da, asta orundan turub, belini pota bilən bağlab, məhkəm bağlab, eliqi körən mongolunun aldığı mandı. O, mongolunun bəslik boyu aldı da, pakar körünətdi. Mongol palvan Ərşidindən bilidi ki, pot üstün tutub, bir küçən genecə onu dəs götürüb yerdən üzülüb, yeni yərgə urmaqçı boldu. Lekin onun bu müşəqqətlik ərkidi boşqı getdi. Mongolunun tuncu qıtımlıq küçün işi nəticisiz çıqqandın ki, o rəqibini türlük çağırlar bilən yərgə yıqtış koydu boldu. Eli o Ərşidinin putlarığı çırmaq silib çağ putlısa, eli belini qayrıydı. Amma bu cizada Ərşidin xuddi qaqqan qozuqdək orundan midirlap mı qoymaydı. O da üç mərtəm zor qıbmı, heç nəticə çıxıralmıqandın ki, o ahri halıdın ketişki başladı. Dəl müşü çağda Qucuzadı Ərşidin Mongolunun belidiki potustun tutub, ya həzirti Əli Şahi Mərdan dəb bir küçünübla onu yerdin dəs götürüb aldı da, beşidin çörüb-çörüb, beş qədəm yıraqqa ulaqdırıb taşvətdi. Ətraf tikilər onunqa qızğın alqış yanratdı. Ərşidin eliqi Mongolunun qışığı berib, qolunu uzartdı. Mongolunu onun bu dostanı hərkətigə qayıl bulub, qolunu tutdu da, orundan səkrəb qopdu. Onun dolusuğu urub qoyub, arqısığı qarmasdınla ketib qaldı. Qucuzadı Ərşidin və onun həmrahları ahiri ordu dərvasının aldığa yetib kilişdi. Ordunun bu katlı dərvasını körüb, bir az huduqub kilişdi. Ordunun küngürlük iğiz qorğan teminin bir-birgi yıqın üç kemir işiklik dərvası bulub, otursudiki dərvaza çoğun idi. Onun iki tərpidiki iki dərvaza kiçik idi. Otturdiki kemirinin manlıyı da Çağatay Səltənitinin dəlgisi bolğan, qarçığının sürtü çüşürülgən qalqan esixlik idi. Bu qalqanın iki yıqıdı ki, ükəglik qorğan temiqa oq atıdığan nurğun töşüklər qoyulğan idi. Ükəklərinin daldısıqa qollırıqı nəyzi qalqan tutuşqan ləşkərlər qetib turşatdı. Qollardaki qoral yaraqlar, üstü başlardaki polatdan soqulğan savut quyaqlar, polat tubulğu qalpaqlar kün nurda val-vul paqırab, onlarını teximu həyvətlik körsətdi. Dərvaza çın taqab qoyulğan idi. Qucuzadı Ərşidin həmrahlarına yol yaqısını ki, bük özkən sedilərinin astıda sayıdab kütüb turuşunu cekiləb qoyub, özü ordu dərvası aldığı kəldi və qorğan temi üstündəki ülkəkinin daldısı da qetib turuşqan ləşkərlərə. Bizdən xan bilən körüşüdüğən nəyəti mühim işimiz bar idi. Tez kirib xanığı məlum qılınla, dəb vaqırdı. Qazan təsli bolğıçılı kütüb durunla, dəb məsxir qıldı, onlarını ülkəkinin daldısını qetib duruşqan ləşkərlər arısıdır ki, birisi. Kütüb duralmayımız,
dedi Hüzzade Erşid'in onun sözüge pisem kılmay. Çünkü hanının özü bizni sarayda kütüp durupdu. Oy, cüldür kepen, atçonun neyme senin? Kaysı uruk aymaktın bul sen? Acab çoğun sözleysen o? Sen, menin siz orduda hiç yürüşmeydi o dap oylap kapsan da? Anlap koycu mu? Çağatay hanzadları hep dilap kütüp mu hanının didarını körelmeye ketişki mecbur buluşudu. Körgelli adam kırıvırdıgan bu ibadet hanemez. Orda cümü, kayt arkında. Bolmasa ordunun nemişkeliginin közünge körstüp koymuz. Ükeknin kendiki leşkerler rastlılık kılıç neyizlerini carakştıp, okuyalarını betlep ularga tanglıdı. Hüzzade Erşid'in leşkerlerge gipini hiç ötküzelmey, ahri arkısıgı yenişka mecbur buldu. Ular ordunun işçidin birisi çıkıp kalsa acep emez degen ümitte, sidinin astıda ta ki kün patkıça kütüp duruştu. Tughlugh Tömürxan, Abdüvali Ali 3-ci bab monastırdaki rahibe 176-cı bəddən başlandı. Qıyaş sıvarısı da yaz nəhayəti dımaqda buludu. Bu yılmı Tomuz'nun tincik cəpalıq külləri yetib kəldi. İki yaptıdın beri uda davam kılvatkan kişini izidigan buğu tincikı kən zimin üstüdün kətmək toğırsıgı turvaldı. Kişiler öylerdi mu xuddi etizlardaki dəhla tərləb pişip, çılıq-çılıq su bulup gidişetdi. Kök dala tərpidin yokuru ürləb kötürülgən, ıssıq tinci kava təstidin paytaxıt almalıq barğasırı dımıqdı bulup gidvatatdi. Gerçi keçiləri Keygen Deryasının neriqi tərpidə bir iki qıtım güldürməma qaras qurus güldürləb, asmanda əgri bükri kök iz payda qılıp, bihuda çaxmaqçıq çıxıp qoysumu, əmma qağcırab bağrı örtünüp qaxşab gitvatqan yərgə bir tamçımı yamğur yağmaydı. Almalıqnın yenidila, iqib ötüdüğən Keygen Deryası soğulup, suyi barğansırı azıyıp gitvatatdı. İlgiri deryanın şaqırıp, şiddet bilen akıdığan bölüklerde tiz keçikler payda buluşku başlayan idi. Öküzler neriki kırgakka dümbüsünü yol kılmayla ötüp gittiği verildi. Çağatay Hani Tughlugh Tömür her yılki adeti boyunca bu yılmı Tomuz kirişi bilenle tağdaki yazlık ordusuna köçüp kelip aldı. Onun han çedirey tağ dağırdaki keygen töpülükge tikilgen idi. Töpülüknün üstü tərbige, təxminən 1-2 çakırım kilidigan yerde, İgiz bir dön, xuddi, çöldeki yalğız butxanıdak, yıraqdın çox cüyüb körünüb turatdi. Dögün dönlün tigidə, bir taşlıq su yıl boyu zadı öksüməsdən ekip turatdi. Kişiler bolsuni, kəygən qol dəp ataydı. Birlik qasırıqsıman pəs edirlik arısıdaki yelpügüsüman kəygən vadisi, ta ki alma vaqıca sozulgan idi. Hazır, kəygən vadisi hərbi yürüyüşlerdeki qonalğularda tikilidigan kigiz öylər və addi rəx çedirlər bilən tolup ketgen idi. Keçiləri çedirlər arısıda sansızlıqan gülxalları yıqılgallıqdın, bargahnın bu gülxalları xuddi kündüzdikidək yurdu etgen keçi asmanı da salqın tağşamalı kişilərge rahat beğişləydi. Almalıqnın adamının nəpsini boğduğan üp-üp ıssıqıdın bəzgən Tughlugh Tömürxan tağının keçilik rahat baxış salqın havasıda yürüp xeylalı yeniklap qalgan idi. O bugün gece özünün xan çedirida kinaş çakırdı. Tughlugh Tömürxan mahvara ünhayerdi ki, isyancı barlas ve sulduz qomunun meselesini tiniç yol bilen hal kılıp, astana almalıqqa qalbi quçup kelgendin keyin, asaslıq zihni küçünü Çağatay Sultanatının mutlaq nüpsini tikləşke qaratdı. Әмдеки мәсілә қандақ қылып мәмлекет мейқиясыды үргізілмәкчі болған ден ұслахатыны сәлтанан әтлік хакимиетчілік ішілікі түп мәмлекет сиясыдығы айландырыш мәсілсі еді. Шуңа мағара үнхәйердігі тәпірекчікі күшлерінің қаршылықы ұңышлық сұндырылғандын кейін Идіқұт Уйғыр елідігі қаршы әр Чалыш, Тұрпан,
Beşbağlıq qatarlıq cəylərdəki Uyğur tatları bilən Qiyas Vadisindəki Uyğur nəsaralarını hesabqa alınmığında din ıslahatı bolğan asasi qarşılıq məvkəbdiki cəysan, otaqçı, gezəkçi, dəmçi, zalun, quşunçı qatarlıq əmir ümralar Bək biqatlardan kilidğallıqlardan mı, nəzərdən saqt qılışqı bolmaydı. Çünki ıslahatının məmləqət məqiyasıda qalbi qılış qılalmasıqı həmidən aval paytaxıt almalıqda muhabxiyyətli qanat yaydırılışqı bağlıq idi. Şuna xan həmidən aval əmir kibir taşdümür bahadır bilən mühürdar yallıq tayşilərinin bu vaxtki məsləhətini anlab baxmaqçı bulub, onlarını huzurqı çaqırdı. Örmətlik Taşdömür Bahadır, örmətlik Yallıq Tayşi, dedi Tughlugh Tömürxan. Silər mağa uzaq yıllardan beri sınalğan dost, tələbcan ustaz, tədbirlik məsləhətçi bulub kəlməkdisilər. Mən hər qitim büyük yürüşlərgə atlanğanda silər özünlərinin dana məsləhətinlər bilən mini qəlbidən qəlbigə yitəkləb ketuatısilər. Silər sərkərdə sanğullarga xas, ötkür, közgə, Və nəhayti səgək kallığı iqə. Mən məmləkət məqiyasıda yolğu qoymaqçı buluvatqan din ıslahatını toluq muhabqiyyətki erişdiriş üçün qanda qılşım kərək? Həmədən aval Taşdömür Bahadır söz aldı. Örmətlik xan aliləri, biz uzaqdın beri yolğu qoymaqçı buluvatqan, əmma Türlük səbəblə tübəyildən hazırqıcı yaşayalmay kilvatqan aşı büyük ıslahatını əndi başlaş pürsti pişpitildi. Minəncə, biz bu məmləkət böcə yolu qoymaqçı buluvatqan aşı din ıslahatı xuddi qaranğı tündə tuyuqsız çaxnıqan çaxmaqdək tez, cimcid çöl bayalanda tuyuqsız kütürülgən qar borandək şiddətlik elib veriliş gerek. Əmdi, hər gizmə yürüşkə atlındıran çağda arqısıqı yamğan attək iki yanğa tən qarab arsaldılıq qılışqı bolmaydı. Əmir kibir cənabları, etqalları tamamən toğra, dedi xan mühürdari yallıq tayşi söz elib. Mən mə bu ıslahatını başlaş vaxtı saati pişpitildi dəb qaraymən. Qoçu Uyğur ilidiki Uyğur tatları bilən, almalıqdiki Uyğur nasaralarının vaxtı kəlgəndə xan alilərdən tızılınıb ulturub, şəpaət tələydiqalıqıqa işəncim kamil. Bıraq, Büyük ıslahat onuşluq rövajlını atqan çağda ıslahatqa çiş tırnıqı bilən qarşıdırdıqanlar tüvəndən əməz, bəlki cənabı xan alilərinin ətrapıdan çıxıb qalarmı, dəb ənsirəy bən. Çağatay xani küş qüvət kit olğan küşlük qolları bilən gəllik tayşinin gəlgisidən tuttu da, dedi. Hürmətlik mühürdar, siz mi xuddi mən oylağan dək oylapsız? Ondaq bolsa bu məsəlini qanda qılımız? Xan alilərgə məlum bolğay ki, dedi yallıq tayşi bir pəs oylunum alğandın kiyin. Onlarını özünüz üçün köprə xizmət qıldırış, bu məsəlini yeşitki ən yaxşı çağrıdır. Məsələn, qanda qılımız? Qadımqı zamanda, dedi yallıq tayşi, sahib zımın bolğan dana, xan padişahlar cəhanni xatırcam, bəxaraman soraş üçün səltənətinin törükü bolğan törülərinin, darıqıçlarının, əmir ömərə, dəq biqatlarının öz ixtidarlarını bir malal cari qıldırışıqa yol qoyatdı. Onlarını öz qabiliyyətdəki tuşluq işq salatdı. Məsələn, Uyğurlarının tarixidə ötkən, Pazıllarının sər kamili, sahib ziminnin sərxirə hesablandıqan Oğuz xan Əlib Artona, Silingə dəryasının boyuda qurulğan qudrətlik Uyğur səltənətini törü qoyub başqurğan. Bu törülərinin müəkkillik qıldığan xizmətlərinin oxşumaslıqı yarışa, onlarının əməl mənsəb namını mu, əmir zimin, əmir ləşkər, əmir mimar, əmir zindan və rəqqas, axirət, miraxor dəb hər xil atıqan. Əmir ziminni məmləkətinin tütün siliq işlərini başqurduğanı müəkkil qılğan. Əmir ləşkərini uruş mühabiriyə işlərini başqurduğanı müəkkil qılğan. Əmir mimarını məmləkətinin quruluş işlərini, təsirat işlərini başqurduğanı müəkkil qılğan. Əmir axirətini məmləkətinin nəzir çıraq işlərə müəkkil qılğan. Əmir mirahorini
мәмлекетнің чарпай балларының ішілерға мәккел қылған. Оғыз хан әрбір сахаға мәккел мәсул болған төрідің, өзі мәсул болған саханың қызметінің өдісідің яқшы чықшыны тәләп қылыплы қалмай, яны оныңдың юрт тарчылықның башқы сахалырғы мәккел болған төрілерінің қызметлерге мө өз арай еқіндің яр-електі болышқа тәләп қылған. Сахип сымын болған Оғыз хан мәмлекетіне төрілерге тайынып, шындақ тәртіплік ва İdətlik başqırğaşqa, ötükən baylıq ırki Selengi dəriyası boyudu qurulğan aşı qudrətlik məmlikət 840-cı yılgı qədər nəticə 100 yıl davamlaşqan idi. Oğuzxan Miladiya 1-ci əsrlərdə Selengi dəvadisidə qurğan Orxun Uyğur xanlığını görsüdü. Bu xanlıq Miladiya 840-cili, yəni maymun ilirki eğir təbii apət və işki təşqi siyasət malumancılığı tübəylədən siyasi mərkəzi Uyğur xanlıqının qarbi cənubidki Qaşqar Bala Sağındak İxtisat Mədiniyyət Mərkəzlərgə yötkəşki məcbur bolğan abdurdun. Demək, xan padişalar yurt tarçılıqının hər qaysı sahalarga məsul bolğan törülərinin xizmətini maslaşdırışqı mahir bolğandıla, andın məmlikətini məmlikətkə əminlik orunta alaydı və qudrət tapdıra alaydı. Xan aliləri, sənin ərdə bildiki aşı çağlardın başlap, dilinqi püküb kəlgən aşı uluqlar qayyan, manı bügün işqi iş aldıdı turubdu, dedi Taşdömür Bahadır köküş saqallarını barmaqları bilən silab turub. Bu qayını qanda qılğanda umuşluq iş qaşırğıl buludu, bu sən çoxum oylaşmayıb olmaydıqan mühim bir iş hesablındıdı. Bunun üçün hüddi, hürmətlik mühürdar yallıq tayşı etqandək öz ətrafınqa qabiliyyətlik, ixtidarlıq, pazıl kişilərini köpləb gəlib qılışınqı toğır gəlidu. Bıraq, hazırqı məlkətdiki xizmətində buluvatqan caysanlarının tolisi heç qanda qışınib özlüqdən kisb iqqılay deməydiğən nam qıbılardır. Şuna, mən o ıslahatının unuşluq başlanış üçün caylardın senin muddayını düşündüğən qabiliyyətlik adamlardın birsini baş caysanlıqı yötkəb kilib məlkətini küçəyti zörür dəb qaraymən. Örmətlik Taşdömür Bahadır, dedi Tughlugh Timur. Mən mə xuddi sinin dək oylağan edim. Baş caysanlıqqa sininçə kimni qoysaq bular? Mahara Ünhayir naibi inin tümür məlik baş caysanlıqqa ən muhabbiq namzad. Xan oylanıp qaldı. Müşü tapda onun kalısı da qatlıq köreş bolu atatdı. Tümür məlikini caysan məmlikitigə, Çağatay məmlikitigə baş caysan qılıp qoyğanda Əlbəttə, xanının hakimiyyətçi işlərdəki yükü köp yenikləkdi. Bıraq, Mahara Ünhəyir naibliğa onundan başqa yəni kim muhabbiq? Xanının oyunu bir qararqı kiləl məyvatqalığını körgən Taşdömür Bahadır, mühördar yəlliq tayışı bilən köz çıxışdır valdı da xanğa. Coraz çaysanı bökə payanda Mahara Ünhəyir naibliğa ən muhabbiq namzatdır dəb körsətdi. Mahara Ünhəyirdə onun dək qabiliyyətlik adəmlərinə aid köp. Bökə payəndə coraz yaşınıb qalğan adəm. O, Mahara Ünhəyirinin naibliğinin hüdüstün çıqalışı nadayın. Bökə payəndə coraz gərci yaşınıb qalğan bulsumu, əmma məlkətdiki caysanlar arısda yenili bir qədər istidatlıq, tırışçan dək hesablanıdı. Mubada xan onu Mahara Ünhəyirgə naib qılıb qoysa, o bu xizmətinin ödüsüdən cəzmən çıqalaydı dəb oylaymən. Yipək yox çağda boz qımmət, yigit yox çağda çal qımmət deyən manımışı da dəb küldü Çağatay xani Tughlugh Timur. Örmətlik mühürdar yəlliq tayşının bu haqqıdaki fikrini anlap baxın bar. Adam bilən adamın otursa da pərək buluduqalığı həmmigə ayan, dedi yəllik tayşı xanının sözüge cavabın. Bir xil adamlar bar ki, özü bilən başqalar arasındaki bundaq pərəkin tüyütüş üçün başqalarga yetiş biliş qıtırışıdıq. Yəni bir xil adamlar bar ki, onlar başqalar bilən özü otursa ki, bundaq pərəkin tüyütüş üçün başqalarının peşigə esil valıdıq.
ilim mərifət cari bolğan cayda aldın xıl adamlar başqalarının ügünüş ülgüsü boludu. Nəticədə ilim mərifət cari bolğan caylarda ilim mərifət teximi əvcalıdı, halbuki texiciler nadallıq cəhalət asırtının ilkidi turvatqan caylarda bolsa, cəhalət nadallıq teximi əvcəlib küçüyüb gedidi. Xan ün çıxarmadı. Xan çedirin içində iğir sükunat hüküm sürdü. Almalıqdaki nasaralar qovmi tuğurluq bizden bilidiqallarımız ancı köpəməz. Dedi Tughlugh Timurxan asta sözləb arlıqdaki cimcidliğini bozub. Bıraq, Nestorian dindikilər bizden din ıslahatımızı tosqulluq qılgıcı küşlərinin birisi hesablanıdı. Örmətlik yerlik tayşi, sizden Nestorian dini haqqıdaki biliminiz mol. Nestorian dini bizden bu yerlerge kaçan targalgan, bu yaxtı bizge sözləb bərgən bolsunuz. Qulluq Cənabi Xan aliləri, dedi o xanığa təzim qılıb. Nestorian dininin almalıq ətraplığı tarqılışını İslamiyyətdən ilgirki dəvirlərgicə sürüşdürüş mümkün. Bıraq, qədimki zamanda İdiqut Uluq Uyğur ilgə hökümranlıq qılğan Dəqiyamus zamanısından tartıbla, almalıqda Nestorian dinigə itiqat qılıdığan nasarallar peydar bulub, peyda buluşqa başlıqanlığı tarixlarga pütülgən. Şu çağlarda bu yerdə Almalıqını qurğan qarlıqlar qovmi yaşaydı. Almalıq şəhəri bütün qərbi yurt boyca məşhur bərkizi çox şəhərlərinin birisi idi. Bunundan təxminən 200 yıl ilgiri Almalıq Qarqıdan Sultani küçlüknün qoluğu ötkəndə Nestorian dini bu yerdəki əsaslıq dinlərinin birisigə aylanğan. Çağatay xan özünün suyurğallıq zimini bolğan xərbi yurtta Çağatay xanlıqını qurğandın kiyin, almalıqını özgü paytaxt qılğan, aşu məzgildimu Nestorian dini xuddi hazır qıdakla İslam dini bilən bilim mövcud bolub kəlgən idi. Nestorian çirkalları və monastırları bilən İslam məsidləri, mədrisəlləri tən mövcud bolğan idi. Amma it yılıdaki Bozanxan topulundan kim, Çağatay xanlıqının taxtiga ulturgan xallar ızcıl yosunda İslam dindikilerini besip, Nestorian diniga itiqat qılıdgan nasaralarga kəng qursaqlıq bilan muamilə qılıb kelgeşke, almalıqda Nestorian dinidiki qatallar tərqibatını küçəytib, Nestorian dininin təsirini tiz sürətgə kengaytışke başladı. Almalıqdaki məşhur San Francisco çirkağı olan San Simon monastırı aşı bəzgildə avadlışqa başladı. Rim papası Avingolluq Gerigori yıqınqı məzgillərdə Almalıqda Nikolas, Karasmon, Johan, Burgundiyalik Richard, İskendriyalik Francisca, Raymond, Rofa, Laurenti, Fransızlıq, Pasxal qatarlıq Episkoplarını Nestorian dinini tərqib qılış üçün arqa-arqıdan müşi yerdə turuşqa əvətdi. Richard digininiz qayıs günü ilqi San Francisco çirkavda təbliğ qılğan Richard digən episkop şumu? Şundaq, cənabi xan aliləri, dedi yallıq tayşi xanın sözü cavabən. Richard digən isimni onunqa almalıqdaki musulman uyğurla qoyran. O, bu yerdiki nasarlarının ən çox ölüməsi hesablındı. Nestorian dinidə onlar episkop dəb ataydı. Mən onun təbliğini anlab, onun sözüdeki bəzi məzmunlarının mərhum ustazın Məvlani Şeyh Cəlaldın ketikinin bana sözləb bərgəllərgə oxşub ketilğalığını səzgən edim. Bıraq, minin düşən məyvatqan yerim şu ki, şundaq bulub turuqluq, yəni İslamiyyatının qarlığını, nimi qılğını onun? Naitaq söz qıldınız, cənabı aliləri, dedi yallıq tayşi. Minin bilişimcə, Nestorian dinidimu, İslam dinidimu, Ərəbistan dəb atılıdığan aşı tazilərinin vətdində barlıq kəlgən. Onun üstüge İslam əqidilərgə asaslanğandımı, musulmanlar, Nestorian dindikilərinin Peyğəmbəri Fidis Məsha Eysani və Nestorian dininin müqəddəs kitabı İncilni Xuddi İslamiyyətinin Peyğəmbəri Muhammed Aleyhisselam və İslamiyyətinin müqəddəs kitabı bulğan Quran Kərimgə oxşaş əzizləb, onlarqa ixlasmənlik bilən bildirişidir.
Nəyədə uğurluq sözlədiniz? Mən cıx nərsələrini düşünüb aldım, dedi Tughlugh dümür sözünün urandın, onun tolumu qayıl bolğanlığı çıxıb duratdı. Mən bu nərsələrini əmdi, din ıslatını umuşluq yolu qoyuşqa nəyədə paydılıq dəb qaraymən. Rəhmət sizə, bugünkü söhbütümüz müşi yərgicilik bolsun. Qalğınıqa, uğan tənri xalısa, ətə, yəni vaqıtlar, sılar qaysanlar boludu. Xan alilirğa tümən mən rəhmətlər bolsun. İnayetinizdən mən mərtivə minnətdarmız, deyişib xan çetirdən çıxıb ketvatatdi, xan yələ yəlliq tayşinin ismini çağırıb qaldı. Hörmətlik mühürdar canabları, bir dəqiqə hayal bolsunuz. Ləbbəy xan alilirə, digincə yəlliq tayşi yenib kirdi. Hörmətlik yəlliq tayşi, qays günü biz Sansimon monastırının aldıda uçuratqan heyliq qız yadınızdı barmı? Dəb sordi Tughlugh Tümürxan tartınıb durub. Müşü tapda onun yüzü qızırıb şəltlərdək bolub ketgən idi. Zamanı qazallarda tolu qaynab pişib ketgən yallıq tayşi xanının aşıq şikəliğini bilib buldu yu, zınhar çandırmıdı. Hə, yadın da, xan aliləri, siz elqi zəmiran bibi dəb atılıdıqan nasara qızını deyisiz qo? Hə, o qızın ismi zəmiran bibi midi? Hürmətlik mühürdar. O, kimnin qızı biləmsiz? Bilişimcə, Zamoran bibi hilqi qatal episkopi Rüşadnın ögey qızı ikən, Nestoriyan dindiklərinin adıdı boyicə, qız dala çoğuyib, balağat yeşiq yetkəndə, ta ki yatlıq bolğıcə, arlıqda monastırda büyü bulub turdu. Zamoran bibinin San Simon monastırda turuatqınıqa 3 yıl bobdu. Tughlugh Tümür almalıq kilib uzaq ötmək, köl boyda Zamoran qızını tuncu qıtım uçurtub, dılığa aşıqlıq otu tutaş qanğımı saq 3 yıl bolğan idi. Kengi çağlarda Çağatay məmlikitindeki Qiyas, Qoçu Uyğur ili, Yetisu qatarlıq ölkilərdeki butqı şitnıqan Uyğur tatları bilən, Nestoriyan dinara itiqat qıladıqan Uyğur tərsi alırını, İslamiyyatki dəlalət qılış cəriyanda yüz bərgən bir qatar zor və qalədə, aşu Zamoran bibi Çağatay xani Tughlugh Tümürnün din islahatı da naidi mühim rol oynab, Beyt Falihə deyən şərəblik namğa müşərrəb bolğan idi. Bu, kiyinki gəb əlbəttə. Müəllib bu yerdə Çağatay xani yaş Tughlugh Tümürnün Zamoran bibi bilən tonuşuş cəriyanı üstüdə bir az toxtulub ötüşünü lazım tapdı. Tughlugh Tümürxan 3-ci bəd monastırdaki rahibə 191-ci bəddim başlandı. Tughlugh Tümürü kök irtiş boyuda Şiravul Duxtavinin qoylarını bekib yürgən çağılırda, apsi Mənlik Xatun həmişə onunqa, Balam, mənən bar yox, ikkilə arzuyum bar. Birisi itdigirək sahib xaranlıq yeşiqə uluşub, mərhum xan atan İsən Buğa xanının tacı təxtigə iqi bolqallığını körsəm, Yəni birisi yigitlik yeşiqi uluşub, sögü muhabbetində ərziydiğən birər məhbubqi erişkinini körsəm, deydi. Ösmürlük yeşidin, nəvqirallıq yeşiqa texi əmdilətin qədəm qoyuşqa başlıqan Tughlugh Tümür apısının bu sözlərinin mənisinin tegiyə ancı düşünüb yitəlməkdi. Şuna, ər qətim apısının bundaq sözlərini anlığını da uyalğınlıdın qızırıb beşini yerdin kötürəlmək qalatdi. Bir günü o, qanda qız minin sögü muhabbetimgə ərziydiğən, çin qoyb qəlbimdən sögən qız boludu, dəb sorğını da apsi Mənlik Xatun onunqa. Bu qız şunda qız buluş kerek ki, ərinin qəlbini özügə nisbətdən pəqət sögü muhabbet uyğutuş yolu bilərla əsir alalaydıqan məhbub bolsun. Sən özünün sögü muhabbetimgə ərziydiğən, aşındaq məhbubunu tapqan künün, sinin Bəxit saadetindən başlanğan günü buludu. Çünki ərini yaman yoldan qaytırışının çarı tədbirlərini otdan bilidiğən qızlar əqillik məhbubdur. Ondaq məhbub özü söygən ərinin qalbigi iqib oldu mu, demək, onun xayişinin çulvurgu mu iqib olğan buludu.
Mübada ərinin sögü mühabbətigə erişmək turub, onu yaman yoldan qaytırmən deyilikən, o halda ər kişi yamanlıqı texmi yepişidigan buludu, dəb cavab bərgən idi. Bir cəpanın bir rahidi var, bir azabının bir parağıdı var, digəndək, qarı tüpraqda ösümlüklərini öndürüb kökərtgən, quruq yağışlarga yeşil yopurmaq ata qılgan, təmsiz nərslərgə tatlıq təmkir güzgən, rəng-mərəng gül çiçəklərini içildirib, onundan türlük-türlük şiirin yəliymişlərini peyda qılgan uğan tənri, atı yüzünü körmügən, apı mihrigə qanmıqan, kişilər şiklirdə puçuq nanğı zar bulub yürgən, aşu addi qoycu bala Tughlugh tömürni, qoy biqvatqan yeridin ərdəvilgi kəltürüb, Çağatay məmlikitinin sahib zimillik hukukini hazırdın ahirat kicə onun qolığa manım uşundaq cüldü casaq qılıb tutquzgan dövlət quşini onun dişiga manım uşundaq sayvan qılıb kundurgan idi. Tughlugh Tömürxan almalıq kilib Çağatay sultanatının hakimiyetçilik harvasının tizginini resmi yosunda öz qoluğa alğandın ki, hakimiyetçilik işlerde adıllıq bilen iş tutup, əqil parasette peydimpey pişip yedilip, batırlıqda arıslandak can işlerde kaplandak buluşku başladı. Bu onun sultanatı almalıqda resmi karar tapkandın ki, Çağatay memleketinin saltanat harvası doğru bir ızgı düşüp, xalq asayişlik işçidi yaşavatkan küllerinin birisiydi. Her günü adeti boyuca Tughlugh Tömür bugün mu adli kiyinip, iki nökerini əgəştürüp, səhərdila ordudan çıkıp getdi. Almalıqnın səhər asmınıdaki yıldızlar bara-bara qayıp olup, köktə nuri üçəy dəb qalğan bir nəcə yıldızla qalğan idi. Ancı uzaq ötmək, şarıq tərəbdən tan süzülüşki başladı. Tün qaranğısı yoxuluşki qarar tapdı. Suçuk turğaylar asmanda qanat qıqıb, bir orunda turulub, çu-çu qılıb sayrışatdı və bir-biri bilən bəsləşib uçuşatdı. Ancı uzaq ötmək, köy boyuqı çaylaşqan Nistoriyan monastırının qonqıraqları kişilərini ətigəllik ibadətki çağırıb, caranlab çilindi. Tughlugh Tömürlər bir besib, iki besib köl boyuqı yetib gelişdi. Köl boyudiki məcnun tallarının şaxları səhərdiki məyin şəmalda asta təvirinib turatdi. Tal yopurmaqları arzıdiki tomuzqılar şiirin çüşlürdün uyğınışıb, tutuq avazları bilən bir nəcqətin midirləb qoydu. Tughlugh Tömür kölünü ayılınıb ötüb kitib atqanda, monastırının yan işigi içilib, işçidin bir nəcə adamının çıqqan peti udul köl boyuqı qarab kilib atqallığını kördü. O, öz-özügə. Onlar yitib kilişdən ilgiri, mən dərhal köl boyudun kitib alay, dəb oyildi yu, onu qandaqdır bir xayibəni küşünün türtkisi də bu xiyaldan vaz keçib, ixtiyarsız turub qaldı. O, İxtiyarsız köl tərəfki qarab kilib atqan bu adamlərgə nəzər taşıldı. Onlar köl buyuğu barğansırı yıqılışıb kilib atatdı. Tughlugh Tömür onlarının yaş qızlar ikəlikini, həmmisinin mörüsü də paqıraq mis xumurlarını kötürülüşqallığını gördü. Onlarının həmmisi uçsığa oxşaş qar rənglik münaqçı libas kiyib alğan bulub, başlarına qar romal artıvelişqan idi. Onlarının kiyimlerinin bundaq op oxşaşlığı Tughlugh Tömürünü heyran kaldırdı. Pekat münastırdaki büyük kızlarla muşundaq kiyim kiyişetdi. Bunlar sübhi kötürülüşten ilgiri su əkiliş üçün köl boyuğu çıkan rahip ala oxşaydı. Dəb oyladı o öz içidə. Nemi degen bəxtli kızlar bu? Nə səltanat ximi, ya memleket əndisisi onlarının xiyalığa kırıp mı baxmaydı? Tughlugh Tömürünün şu tapta bir turup kızlarının qobarsızlığına iş-işçidin zoğu kəlsə, bir turup onlarının ğam əndişə digənini zadılı bilməydiğallığına iş-çitarlığı kilətdi. Rahibələrinin arısıda boya-boyi zıla gəlgən bir kız qoludiki xumurğa köldün su elvatqan idi. Bir dilla tağ tərəbdən çıqqan ötkünçü tağ şamını, onun beşidiki qar romalını yulu alğan peti asmanğı uçurub çıxıb kətdi.
Və elqi rahibənin sılıq taralğan sumbul çaşlarını tozdub, onun nazik iki yelkisigə xuddi tağ beşidin şaqırab şuvatqan tağ suyidək çeçib taşıldı. Rahibə vay digincə itik orundan turub kətdi və ətrafqa qarab kül boyda özüge tikilib qarab durğan Tughlugh tümürünü kördi. Qızının közləri bilən yaş Tughlugh tümürünün közləri uçuraşqan aşı təqiqdə qızının mu Tughlugh tümürünün mu yürüki lərzigə kilib cığıdı qılıb qaldı. Oğan tənri aşı təqiqinin özü də o ikisinin təqdir qismətlərini bir-birgə çəmbərcəz qılıb məngüyü çetib taşıldı. Bu rahibə qatdı qamiti kelişgən, özünü cəmali bir qarğan adamının hər qandığını özgü məhliyə qılıdıqan şundaq sahib cəmal güzəl qız idi. Qiyğaşdaq qaşları onun badam qapaqlarığı xoymu yaraşqan bulub, bir cüb ahu közlərdən tolumu zeyrək işgəliqi çıxıb duraddı. Uçısıdiki addi kimi qızının cəzib darlığını teximi aşırıb duraddı. Oluqlar etqan ki, işıq muhabbət xuddi tosub quyulğan qiyam suyiga oxşaydı. O, vaxt saati yetib kəlmigicilik tip diniş turuverdi. Mubada bir tərəbki qarab intilməkçi bolğanda aldı bilən sırğıb ötüşkü başlaydı. Onundan kim taşqın bulub ulğı işqı başlab, axırıda şundaq küçüb ketidi ki, onu heç küş toxtutub qalalmaydı və tosubmu qalalmaydı. O yolda uçurgan hər qandaq tosqunnun kükün talqınını çıxır itələydi. Yaş Tughlugh tümürünün heliqi nasara rahibəsigi bolğan söygü muhabidimu dəl şundaq başlandı. Çağatay xani Tughlugh tümür kül boyda bir körübla aşıq bir qarar bolub qalğan bu rahibənin ismi zümrət dəb atıldıqan bir xil mərğub taşının namını bildirdiqan zəmuran bolub, onun Sansimos münastırdiki rahibəlik nami zəmuran bibi idi. Əndi başdiki sözümüzgə kiləyli, xan aliləri, Mənim anlayışımca dedi yallıq tayşi sözünü davamlaşdırıb. Zəmuran bibi həm təzilətlik, həm naiti bilimlik imiş. Kişilərinin eytişcə onun beşi texi bağlaqsız ikən. Mubada xan aliləri aşu zəmuran qızını özlərgə məhbubu qılıb tallaydıqan bolsula, ta əbədkicə bəxtlik boladdilə. O sözünü tügütüb, itdik xanğı qardı. Yallıq tayşi zəmuran qızının ismini hər bir tılğı alğanda yaş Çağatay xani Tughlugh tümürünün yürüki oynab gedətdi. Mən sizinin nimi demək çikərliğiniz neyi düşünəlmədim? Dedi o özüdükü o duquşunu yoşuruş üçün. Mənən episkop Rişadının qızı zəmuran bibi haqqıda bilidi qalırım hazır müşünçilik. Dedi yallıq tayşi xanının xicil buluvat qalığını sezib. Mən oylaymən ki, sılının qalıblarını şatlı qayacanığı salgan bu iş cəzmən validəmizni mu xoşal qılıdı. Hörmətlik mühürdar, könül sırımdın pəqət sizli xəvərdar buldunuz, dedi Çağatay xani Tughlugh tümür ciddi tərzdə. Hörmətlik validəmgə edib, onun könlünü xoş qılməndisiniz, onun qımı meyli. Bıraq bu iş din ıslahatını məmləkət miqyasıda umuşluq yolu qoyğıçılık bolğan arlıqda hazırca mən, siz və validəm üçümüzdən arısıda sır bulub turğay. Baş üstüyə canabi xan aliləri, pərmanlarını təxirsiz bəcə kəldürgəymən, dedi yallıq tayşi xanqı qulluq bildirib. Şunun bilən xan çıdırdı ki, bu kiniş ahırlaşdı. Ey pərvaydigarım, ey insan oğlu, Hazreti Xristos, dəb xitab qıldı kəşlik ibadətdə zəmuran bibi öz-özüge. O, nemi deyən kilişkən yigitə, onun aşı bir cüb ötkür közlərdən çiçilğən yarqın şoludun minin qalbim yub yoruq bolub kətdi. Mənin közlərim yigitnin aşı otluq közlərdən çiçilğən şolunu körgən aşı təqiqədə yürküm qaynaq qayacan ilkidə ixtiyarsız güpildəb soqub getdi. Şunundan itibarən mənin də ilgiri körülüb baxmağan tırxıl hissiyat qanat qıqışqı başladı. Şu günü səhərdə
Zamoran bibi köl boyida elgi natunu şigit bilen tasadibi uçuruşup kalgandın kin onun yürüki güpildap soqup toxtamay aqqandak bolup monastırdiki öz xamısığı qaytıp geldi. O bəxit işçigi çömgen bolup hayacan ilki de köz yeşini zadılı toxtutalmay kalgan edi. O çağda o beşini kötürüp özüge tikilip qarap turgan elgi dərna yigitni körgende onunğı tolumu yarqın, tolumu yeniliq və tolumu hayran qalarlıq bolup toyulgan edi. Aşu dakiqidin başlap, onun bütün hissiyatı, hatta bütün turmuşuğu yetekçilik kılıdgan turmuş karışımı bir dilli özgerdi. Şunundan tartıp, ta hazırgıca o bu işini oylısıla, əsi o şey ne yoktup koyduğun bolup kaldı. Xuddi şu günü səhərdə köy boyda tuyuqsuz kötürülgən kuyum özünün kümül ixtiyarını üzüksüz helgi yigit tərəpke uçurtup ketuatqanda kes qıldı. O, eşqaçan yürgünün vəs-vəsi ilgidə astın üstün buluştak bundaq parakəndə halətini beşidin keçirip baxmağan idi. Qalbının çoğqır yeridə vücudbi kiluatqan bundaq topulancı hissiyatının sögü muhabbet işgəlikigə ahiri işəndi. Köl boyudaki uçuruşdan keyin Zamuran bibigə küllər xuddi Şamal kitabının bitini öyrəgəndək tez ötüb ketibatatdi. Bəzi də onun köl boyuğu yeni çıxısı kilətdi. Cüdalıqının nə qədər eğir iş işgəlliyini o öz pişidən ötküzgən hər qandaq bir kişinin Zamuran bibinin nimi üçün diqqətçilik ilkidə bundaq ıstırap bulduğalığını düşünüşü təs bolması gerek. O daim monastırının beğiği çıkıp yüşürünce cüdalıq köz işini tüketti. Onun bu monastır əmdi tar geldi. O özünü xuddi qəpəsinin içindeki solunup kalan yalğız kuştak natıvan neyiz kıladdi. O kancılap keçilerini kırpik kaxmasının bidar ötküzgeliğini özümü bilmekti. Bu onu patla halıdın ketküzüp koydu. Bir günü ətigərlik ibadətdən ki, Zamuran bibi monastır xucudardın ruxsat elib, öyüge qaytib gəldi. Apsi onun şıq otudu köyüb, puçulunub ketuatqallıqdın xəbərsiz bolğaşqa, qızıdın çirayınız zəpirəndək sarğıyıb ketibdu, bitap bolub qaldınız mı? Dəb soru idi. O, ülüşkün səhərdə köl boyuğa suğu çıqqan idim. Şu çağda suğuq təkiz olğan oxşaymən, dəb həqiqi əhvalını apsıdın müşürdü. Apsi kızının ağırıp kalğalıqını anlap, pay bitek bulup getdi. Keçiləb onun beşidə qarab oldurup, tünni onun bilən billə bidar ötküzdü. Kişi əvətib, əmçi çakırtıp kelib, kızının tumurunu tutkuzuydu. Əmçim o, onun kesilinin nədə işgəlliğini tapalmay, azıraq doğru buyurup qoyub, qaytıp getdi. Bıraq, bu işlerinin həmisi bihuda avarcılıqdan başqa nərsə əməs idi. Qızı barğansırı sarğıyıb, tamıqı azlab, mağdurdun ketuatqan idi. Zerek ana, ahir qızıdaki bu özgür işlerinin hər qızımı soğuk təkkəllikdən əməs, bəlki birsigə aşıq bolğalığını oylab, qızdın gəp ilib baxmaqcı boldi. Qızım, hazır xan yaylaqda leyli qazaqlar hüppüdü içilib, yer cahan bəkmi güzel bolub kətdi, dəb anladım. Dedi ana kızının könlünü yasab. Xan yaylaq çıxıb bir neç gün turub gəlsə qandaq deysiz. Yaylaq mənzirsini tamaşa qılıb, yaylaq havasıdan nəfəs alsınız, bəlkim könlünüz içilib, kesiliniz yaxşı bolub kətəmdikin. Məyli, sili nimi disləməmişu? Dedi Zamuran bibi apısının sözüge cevabı. Ana dərhal xizmətkarlarga xan yaylaq çıxışqı təyərli qılışını buyurdu. Və şu günü la qızını ilib xan yaylaqı çıxıb getdi. Yazda xan yaylaqının kündüzüdeki mənzirsi xuddi cənnətdə güzel bolublu qalmasdın, bəlki keçilik mənzirsi mu çıraylıq idi. Xan yaylaqı çıxıb uzaq ötmək, bir günü axşamı onlar yaylaqının keçi mənzirsini tamaşa qılış üçün otavının yenidən iqib ötüdüğən sunun boyuğu çıxışdı.
Su boyidiki buluq ösken çöplüknün arısıda bödünü çücülərinin çükuldaşları toxtıqan, daraqsarlıqnın arısıdiki bulbullarının naxşı sadaları ayaqlaşqan bolsumu, leyli qazaqlarının yava ətürgüllərinin xuşpuraqları dımaqı güpüldəb urulub turatdi. Yultuzlar çaraqlap yenib turgan zəngər keçi asmınını astıdiki payansız xan yaylaq əni şündaq güzəllikidə mol hayati küşkə iyi qılgan idi. Yaylaqda nədəndə payda bolgan bir kuşnun şox sayırgan avazı anlandı. Bundaq avazını zəmuran bibi kündüzü zadılı anlap baxmağan idi. Çoğuldugan avazla, üşkür dişla, Ömülgən avazla, umumən yaylaqdiki tövən, otdura, yuqur avazdiki hər xil avazlar bir-birgə arılışıb kətgən bulub, bu avazlardan birli xil muqamdiki tügüməs yaylaq naxşısı şəkilləngən idi. Bundaq yaylaq naxşılarda hər qandaq bir adəm üçün ötgən işlərini və işıq pıraqlarını əsləş tolumu huzurluq iş idi. Yəni kilib bundaq tügüməs yaylaq naxşılarını kişini pəydin-pəy uyqu işçigi qarıq qılıdıqan acayib bir sehri küşki iqiydi. Arqıdılla qayaqdındır texici uxlumıqan ismi naməlum bir quşunun tuyuqsız həm qısqa, həm ənsiz sayırgan avazı anlattı da şiirin xiyal ilkidə müqdəb oldurgan kişini bir dilli çüçtüb uyğıt vitətdi. Bödününü vitvalaq vitvalaq dəb öz cörsini yeniği çakırvatkan avası, yəni bir kuşunun xuddi qaqaqlap külvatkandak sayırgan avası alınmaddi. Ta ki, yıraq bir yerlerden müşik yapılaqlarının əsəbilərcə yığılgan avası kelətdi. Bu yapılaq kuşlarının kim üçün sayıravatqalığını, onlarının nim üçün sayıravatqalığını, avazını, zadi kimlerinin anlavatqalığını pəqət şu kuşlarının özünü bilətdi. Amma onlarının bu sadaları içinişlik azab oqubətlə və həsrət nadamətlə bilən tolğan idi. Zəmurat bibi apsı bilən ta ki tün nisbiqicə yaylaq kuşlarının umumu xorunu tınşap oldurdu. Bugün yaylaq, xan yaylaqının asmini bülətçili süzük hava içilib kətgən idi. Yeraqda közgü taşınıb durgan ormanlıqının arıqsıdın aldırmay, tenimay kötürlüb atqan kuyaşının hararatıdın nurudu bütün yaylaqımı ayavlaşmayla ısıp kətdi. Ana Zəmuran bibini başlap, aldıngı günü körüb qoyğan heliqi quyuq sayılık qiyin dərxinin astığa saydaş üçün mandi. Ava ucuq, iqında su şaqırab iqvatatdi. Zəmuran bibi üstügə münastırının qarı rəngdiki kimi uzun nimçi kiyib olğan bulub, biligi çüşüb durğan sumbul çaşlarını biləkdə tümlüqda bir örümü qılıb örüb alğan idi. O, pişanısını qiyıqçı romal bilən məkkən tenu alğan idi. İqinnin əgib akıdığan doqmışı da qat götürüb turgan yoğan bir tüp qiyin dərxi ətrapıqı quyuq sayı taşlap turatdi. Zəmuran bibi çatqallıqlarda şaxtın şaqı qonub uçub yürgən yaylaq quşlarına nəzər salğaş, nimçisinin yergi sörülüb turgan pəşlərini çatqal ilib almaslığı üçün qolları bilən kötürüb apısının yeni de gəp kılmasının kitu atabdi. Onlar ayavlaşmasıyla ilgi qiyin dərxinin astığa yetib geldi. Onlar kilişdən ilgiri xizmətkarlar palasını silib, o üstügə qilin bisatlar bilən arandaxış çay təyərləb qoyğan idi. Qilin bisat üstügə içigə taylaq tiviti ilinib, tikilgən çiltəklik yastıqlar taşlap qoyulğan idi. Zəmuran bibi putudiki pöpüklük səxtiyan səndilini yeşib daşlap, bisat üstüge çıxıb, çiltəklik yastıqlarga yölünüb oldurdu. Ana, iqin buyda hüppüdə içilib kətgən leyli qazaq yavu ətürgüllərdən bir təsti tızıb kilib, qızıqı tutquzdi. Zəmuran bibi rəhmət apa deyinecə apısının qoludiki bir təsti gülünü ilib, pırab kətdi. Qızım, eytana, Sizge zadi neymiş boldi? Sizdim ışındak bir aram kılıvatkan zadi kandak iş o? Dəb sordu ana kızıdın.
Apa, mən gəplərini sadə düşünəlmədim, dedi Zəmran bibi cilməyib yəqi qarab. Qara bunun sözümünü düşənməz bulvalıqındı, dedi ana qızının cavabını anlab külümsürəb durub. Çırağınızdaki bütün özgürüşlərini körüb dursam, sizdən nəmə səbəbdən ıstırap ilkidə bundaq bir aram buluvatqallığınızı bilməmdi mən? Əmsə, eyt baxslı çö, mən nəmə bir aram buldum? Siz aşıq, siz bir sizə aşıq bulub qapsız. Hə? Siz nə aşı aşıqlıq, işqi pıraqı bir aram qılətibdü. Sözüm doğru mu? Mənim aşıq işkəlliğimini silinədim dillə. Mən nəmişqi bilməymən, birər sizə aşıq işkəlliğinizini közünüz itirab qılıb olsa, tılınız nəmişqi könlünüz kimi etməydü. Zəmuran bibi şu zaman köl buyuda uçuratqan könlədiki adımını oyldi. Qays günü səhərdə köy buyudu yüzbərgən aşu işlər ulan köz aldıdın bir-birləb ötdi. O, yaş qutulğan közlərini apısıdın yöşürüş üçün yiraqı qarğan biti turu aldı. Apısı qızını özgü qarçış üçün onun qoludun tutup aldığı tartdı. Zəmuran bibi özünün yığlığını apısıqı kürsətməslik üçün uyalğındın yərgi qarab turu aldı. Qızım, sizni şünçi yığlatqan zadi kim? Dəb sordi, apsi tolub daşqan hissiyatlıq, hissdaşlıq bilin. Qini, həmini mağa etib birin cü. Apsının özgü hissdaşlıq qılğalığını körüb, Zəmuran bibi işçi-işçidin boğulub yığlaşqı başladı. Oy, təntək qız, sizni yoşurğan bilən bər-bir aşkarlınıdır, dedi ana qızının həqiqi əxvalını yoşurub etmağalıqıdın əsirəb. Mənə özünüzdən sırdaş dostu da bir hesabla verin. Nəmiş bulsam mən tartınmay eydən. Zəmuran bibi apısının bu sualını mı cevapsız qaldırıb, uluq kiçik tınıb qoydu. Siz nəyə özü gəbənət qılvatqan zədi kim? Axır ki, qız köl buydu yüzbərgən heliqi tasadibi vəqənin bütün cəriyanını apısığa bir-bir sözləb bərdi. Apısı onunqa. O yigitni şunun dinkin qaytı uçuratmadım. Ta hazırgıca hiç kim könlümni aşı yigittek özüge mündaq əmir kılalıgan əməz. Bıraq o yigitnin kim qayarda yaşaydıqallıqıdın xəvərsiz mən. Mən nemi digən tələysiz hə? O sözünü tüktübla apsıqı esilgan piti yığılab getdi. Oy, təntək qız, bu nəmi deyiniz? Siz çim qalbınızdan söygən məşğunuzdun ümidinizni müşündaqla üzməkçi mu? Şündaq, mən ümitsizlənmək, yəni kim ümitsizlənmək? Qızım, siz, biz, nasaralarının gülü, qatal qızsız, əqil parasətlik, çiçən, ötkür, bir qız bulub turuqluq, qanda qılıb nam əməli nainaq bir yigit ki könlünüzdə bərgənsiz? Bəkmi təntəklik qıpsız? Yaq, təntəklik qılmadım, apa. Bir qarsam o yigitnin nam əməli hərgiz münainiq əməstək, o çoxum ali nəsəblik, isil zadı bir yigit. Mana, təntəklikiniz aşkar bulduğu, dedi Zəmuran bibinin apsi tatlıq külgünəcə. Bıraq, köy buyru uçuratqan aşı yigit bir bolsa Çağatay xanzadılırdın. Muşunun özünü kupayı əməs mu? Sıla onun nəsəbini tövəndə pərəz qılğan təqdirdim o. O özü acayip bir sihirli küş qudrət ki tolğan bir qaraşdıla minin suygu muhabbetini özgə bənit qılıb aldı. Zəmuran bibi sözünü tüktüb, xicil bolğunudun yərgi qarab cim turub qaldı. Siz o yigitnin nəsəbinin Çağatay isilzadılırdın işkəlligini qandaq bildiniz? Şu günü bir qeyri adam bilən iki yaş nöker onun arqısıda qol bağlab turğan ikən, mən şu çağdıla bu yigitnin adətki Çağatay sipahlardın əməsliğini bilgəndim. Bubdu, sizin deyiniz çıb olsun, dedi ana qızının beşini silab durub. Bıraq siz o yigitnin qaysıdın, qaysı məzhəb işkəligini biləmsiz? O Nestoryan mu, ya ki Məcus mu, Müslüman mu, ya ki Yahud mu? Zəmuran bibi apısının sözünü anlab, bir bəs oylanıb turub qaldı yu, özünü dərhal unuşu aldı.
Mən üçün itiqad bilən işıq mühabbət hər iş kilsi oxşaşlı mıyım? Dedi o qəddilik bilən. Mübadə tallaş doğru gəlsə, mən itiqadın dəb aşıqımdan hər giz vas keçməymən. Qızının sözüdən onun qəddi niyyət kəlgəliğini düşəngən, bu köyümcən ana xuddi uyuqsudun çöçüb uyğanğan adəndək onunla tikilib qardı. Və qızımın öz nəsəbidən və dinimizgi yatdır adəmgə aşıq bulşi namunasib iş əlbəttə. Bıraq, mən onun bu işini qollab xata qıldım mı nimə? Digərlərini xiyal qıldı. Əmma yanıla qızının rayiqi bir işini niyyət qıldı. Mən sizinin arqandaq talışınız qoyurmət qılmən, çünki sizni kim minin cinim qızım bulsun dəbdu, dedi ana ciddi tərzdə. Bıraq, siz minin və atınızın inavitigə, şan şərbigə nüxsan yetküzməydiğən birər amal çarı tipilğucə bu işini hazırca aşkarlamay turğan yaxşı. Hətta atınız mı bilmək tursun? Mən bu həm qiyin, həm çigiş məsilini yəşkil buluduğan birər yaxşı çarı amalının haman tipilidiğanlığı işini mən. Üçüncü bab axırlaşdırılır.